Nəsə Diana, Angelina Jolie kimi gözəl və dünya şöhrətli xanımlara da xəyanət edirlər. Sizcə bunun səbəbi nədir? Əsas bəy və xanım bir-birinin aldığı enerjidir. O qədər görmüşük ki, yaraşıqlı bəylərlə çox gözəl olmayan xanımlar ya da tam tərsinə gözəl xanımla o qədər də yaraşıqlı olmayan bəy birlikdədirlər və doğrudan da baxırsan ki, çox xoşbəxtlər. Bu nədən asılıdır? Çünki onların bir-birinə qarşı enerjisi gözəldir. Onlar bir-birinə çox gözəl enerji ala bilirlər, emosiya ala bilirlər. Hər mövzuda danışa bilirlər. Var insan ki, onunla oturursan, saatların uçur. Çünki çox rahatsan, hər barədə söhbət edə bilirsən. Var da insan ki, oturub danışırsan, mövzu tapmırsan danışmağa və qaçmağa çalışırsan. Arzulayıram ki, hər kəs öz ruh eşini tapsın, həyatında xoşbəxt olsun və əgər bu video sizə faydalı oldusa, bunu paylaşın ki, insanlar faydalansın və bilgilənsin. Hər kəsə uğurlar və başarılar.